Əzəmətənlərim, Ramazan bayramınız mübarək. Bir daha hamımızı bayram münasibəti ilə təbrik edib, hər birimizi niyyətimizdə təmiz olmağı, əməllərimizdə təmiz olmağı, bir-birimizə hörmət etməyi arzuluyorum. Əminəm ki, ancaq bu halda biz normal cəmiyyət qurub, normal dövlət qura biləcəyik. Bugün 4 iyun hadisələri ilə bağlı bəzi fikirlərimi sizinlə bölüşmək istəyirəm. Ona görə ki, 4 iyun 1993-cü il hadisələrinin canlı şahidiyəm. Bu hadisələri tək Azərbaycanda Bakıda oturub televizordan izləməmişəm. O hadisələrlə bağlı Deputat İstintaq Komissiyasının tərkibində həm Gəncə Təcrizxanasında həbs olunmuş keçmiş baş prokuror İxtiyar Şirinov, Daxili İşlər Nazirinin birinci müavini Qabil Məmmədov, Milli Təhlükəsizlik Nazirinin birinci müavini Sülhəddin Əkbər, Milli Təhlükəsizlik Nazirinin bütün struktur rəhbərlərini, o cümlədən digər vəzifəli şəxslərin Gəncə İstintaq Təcrizxanasında bilavasitə dindirilməsi ilə məşğul olmuşam. Oradan qayıdandan sonra Bakıda Milli Məclisin binasında Prezidentin otağında istintaq qrupu yerləşirdi. Həmin istintaq qrupunda Daxili İşlər Naziri Abdullah Allahverdiyevi, o dövr baş nazir olmuş Pənah Hüseyni, Milli Təhlükəsizlik Naziri səhv etmirəmsə Nizami Təhməzov, Baş qərargah rəisi rəhmətli Nuraddin Sadıqov, Deputat İstintaq Komissiyasından əvvəl orada komissiya rəhbəri olmuş keçmiş Azərbaycan Komünist Partiyasının birinci katibi İman Mustafayev, bir çox şəxslər dindirmişəm. Sürat Hüseynovun hərbi hissəsində olmuşam, hadisələri orada necə baş verdiyini, ondan sonra birinci qrup ziyalıların Milli Məclisdə məruzəsində deyildiyi kimi ki, orada 60-dan çox adam qətlə yetirilib, hakimiyyət tankları hərbi hissəyə girib. Bunun yerində necə olduğunu öz gözlərimdə görmüşəm. Və ona görə bu günlərim o dövr üçün, əminəm ki, bu hansısa 20 dəqiqəlik, yarım saatlik görüşdə o barədə bütün fikirlərimi sizə çatdıra bilmərəm. Allah ömür versə fikrim var ki, Sumqayıt hadisələrini qələmə aldığım kimi Gəncə hadisələrini də qələmə alacağım, nə baş vermişdi. Amma bir cəmiyyətdə çox müzakirə olunan bir neçə suallara istəyirəm, qısa fikrimi bildirəm. Onca ki, hesab edirəm ki, bu barədə cəmiyyətdə aydın bir fikir yoxdur. Ümumiyyətlə, 90-cı ilin əvvəlləri ilə bağlı çox təəssüf edirəm ki, Zərdüşt Əlizadə və Rasim Ağayevin kitabından başqa ortada bizdə heç bir nə memuar, nə deyək, o tarixi təsvir edən əlavə bir məlumat epizodik qazet materiallarına yaxud da ki, o telekanal çıxışlarından başqa heç nə yoxdur. Ona görə fürsətdən istifadə edib bir daha o dövrün şahidlərinə müraciət edirəm. İmkan qədər o dövr haqqında yaşadıqlarınızı, gördüklərinizi xatirələr şəklində qələmə alın. Ona görə ki, mən əminəm ki, Azərbaycan dövlətçiliyi üçün, Azərbaycan xalqı üçün bütün o xatirələrin əvəz edilməz rolu olacaqdır. Mən bu günlərin ürək ağrısınla Robert Kaçaryanın xatirələrini oxuyuram. Dünən mənə veriblər o kitabı. Təxminən 200 səhifəsini oxumuşam və dəhşətə gəlirəm. Yəni, mən burada baş verənləri bilirdim. Qarabağda nəyin necə baş verdiyini də gördüyümdən mən hesab elədim ki, bu günlərim 4 iyun hadisələrinə yenidən qayıdım və bəzi deyək məsələlərə öz fikrimi bildirim. Birinci, 4 iyun qiyamı niyə baş verdi? Baş verməyə bilərdimi?
Bunun deyək qısa səbəbləri. İkinci, bu gün cəmiyyətdə çox müzakirə olunan, həddindən artıq və sosial şəbəkədə yayımlanan ki, Elçibəy hakimiyyətə Heydər Əliyev gətirmişdi və ona görə də Elçibəy hakimiyyəti Heydər Əliyevə təhvil verdi. Bu barədə fikrimi sizlə bölüşüm. Üçüncü, ki, Heydər Əliyev dövründə 5-6 rayon Heydər Əliyev tərəfindən hakimiyyəti qalmaq üçün təhvil verildi. Deyək, dördüncü, ki, Heydər Əliyev Moskvanın kadrı idi, o tərəfdən hakimiyyətə gətirildi. Ən əsası məqsədim isə mən əminəm ki, Qarabağ hadisələri yenidən təkrarlanacaq. Ermənistanda gedən son hadisələr bunu bir daha bariz göstərir. Ona görə bu barədə fikirlərimi və 4 iyundan hansı dərsi biz çıxartmalıyıq, qısaca sizə bildirəcəm. Gəncə hadisələri niyə baş verdi? Əlbəttə ki, bunun həm daxili, həm xarici səbəbləri var. Daxili səbəblərin bir sırası axırıcı hakimiyyətin özündə idi. Ona görə ki, həm təcrübəsizlikdən, həm bəzi hakimiyyətdə təmsil olunanların ambisiyalarından, dövlətçiliyin nə olduğunu bilməməklərindən birinci, deyək ki, hakimiyyətdə, axıcı hakimiyyətin özündə idi. Ki, bu hakimiyyət, yəni hakimiyyətin nə olduğunu, dövlətçiliyin nə olduğunu, deyək ki, vəzifənin nə olduğunu bilmirdilər. Bu gün də çoxları bilmirlər. Ona görə ki, bu gün mən dəfələrlə demişəm ki, əgər Azərbaycanda gizli bir sorğu keçirilsə, əminəm ki, minlərlə adam deyər ki, mən ölkənin prezidenti ola bilərəm. Ola bilsin, ola bilər. Amma bu ölkəni sonra necə idarə etmək, məsuliyyəti necə bölüşmək, bu barədə demək olar ki, fikirləşən yoxdur. O dövrdə vəzifə tutanlar, yəni o vəzifəni tutmağa razılıq verənlər, sonra bu məsuliyyətin necə olacağını, onun altından necə çıxacaqları barədə heç düşünməmişdilər. İkinci, həmin dövrdə müxalifətdə olan qüvvələr, əsasən də AMİP, Azərbaycan Milli İstiqlal Partiyası və bu tip, deyək ki, Etibar Məmmədov və o tip şəxslər, bunlar üçün şəxsi ambisiyalar, dövlətçilik, ərazi bütövlüyü, müstəqillik anlayışından qat-qat üstün idi. Yəni, üçüncü, xalq olaraq biz hələ dövləti necə qorumaq, müstəqilliyi necə qorumaq o barədə fikirləşmirdik. Və bu gün də o deyək ki, elementlərin əksəriyyəti yenidən bizdə xalq olaraq var. Ona görə mən istəyirəm ki, həmin o memuarlar olsun ki, gələcəkdə biz onu oxuyub ondan nəticə çıxardıq, gənc nəsil ondan nəticə çıxarsın. Əlbəttə ki, çox güclü xarici amil idi. Ona görə ki, Azərbaycan neft ölkəsi idi. Və bu neft ölkəsini yağlı tikəli uğrunda mübarizə gedirdi. Əlbəttə ki, bu mübarizədə birinci növbədə qonşularımız İran və Rusiya faydalanmaq istəyirdi. Və bunlar heç biri də istəmirdilər ki, Azərbaycan müstəqil olaraq öz neftini kimdənsə asılı olmayaraq Avropaya çıxarda bilsin. Ona görə təsadüfi deyil ki, həmin o 4 iyun qiyamı Elçibəy hakimiyyətinin, rəhmətli Elçibəyin Bakı-Ceyhan müqaviləsinin imzalanma ərəfəsində baş verdi. Səhv etmirəmsə 16-sında Elçibəy onu imzalamalı idi. 4 iyunda o baş verdi. Birinci 4 iyunda nə baş verdi? Bugünlərim o da müzakirə predmetidir. Bəzən bugünün özündə də bəziləri deyirlər ki, onda hakimiyyət düz eləmədi. Bəli, hakimiyyətin o dövr cinayəti var. O dövr Elçibəy başda olmaqla çoxlar, bütün hakimiyyətə təmsil olunanlar günahkardırlar. Günahkardırlar ona görə yox ki, Gəncəyə qoşun yeritdilər. Orada hansısa qanunsuz əməllər etdilər. Xeyr. Günahkardırlar ona görə ki, qiyam qaldırmış xarici dövlətin əlində oyuncaq olan Sürət Hüseynov və onun dəstəsini vaxtında məhv etmədilər. Və 4 iyunun özündə də məhv etmədilər.
Onun üçün ki, dörd oyunun özündə də oyun getdi. Ora gedən o qədər canlı qüvvə bir dənə Sürət Hüseynov dəstəsini zərərləşdirə bilmədi. Və mən bugün əminliklə deyirəm, bu barədə bizim İsa Sadıqovla da çoxlu söhbətlərimiz olmuşdu. O dövr bir mütəşəkkil, peşəkar batalyon kifayət idi ki, Sürət Hüseynovun o başı pozuq dəstəsini zərərsizləşdirsin. Həm bacarıqsızlıq, o hakimiyyətin dövründə ilki bəy hakimiyyətinin həm qətiyyətsizlik, həm xalqın o dövrdə hakimiyyəti qorumaq deyək, istəyi olmaması, həm hakimiyyətdə olanların xalqın ümidlərini doğrultmaması bu qiyama gətirdi, çıxartdı. O qiyamın əlbəttə ki, heç vaxt Azərbaycan tarixində bağışlanmaz dırnaq arası qəhrəmanlar var. Mən bunu dəfələrlə demişəm, dün bir daha təkrar edirəm. Yəni, axıcı hakimiyyətini səriştəsizlikdə, təcrübəsizlikdə, qətiyyətsizlikdə iddiam etmək olar. Amma dövlət marağını, xalq marağını, ərazi bütövlüyünü deyək, satmaqda onları iddiam etmək bu vicdansızlıq olar. Bunda iddiam etmək olar. Rəhim Qaziyev, Sürət Hüseynov, Etibar Məmmədovlar. Bəli, 4 iyun qiyamının əsas səbəbi onların hərbi birləşməyə, siyasi müxalifətin qanunsuz hərbi birləşməyə dəstək verib qiyam qaldırması oldu. Buna mən qısa sizə cavab verdim. İkinci cavab vermək istədiyim sual, İntibay Heydər Əliyev hakimiyyəti, Heydər Əliyev tərəfindən hakimiyyətə gətirildi və hakimiyyəti də Heydər Əliyevə təhvil verdi. Hesab edirəm ki, bu tək rəhmətli İlçi bəyə qarşı hörmətsizlik yox, çox böyük ədalətsizlikdir. İlçi bəy hakimiyyətə heç kim gətirmədi. İlçi bəy hakimiyyətə xalq gətirdi. Yəni o müstəqillik deyək, arzusu ilə aşıb coşan hisslər və o dövr müstəqilliyin deyək, həmin o hərəkatı başlayan rəhmətli Bəxtiyar Vahabzadə, İsmail Şıxlı və digər aydınların tədricən həmin hərəkatdan axıcı daxilinə sızdırılmış o keçmiş QQB keçmiş SSR DTK-sı tərəfindən sızdırılmış şəxslər tərəfindən bu hərəkatdan yəni uzaqlaşdırılması. Ondan sonra yəni o dövr, deyək ki, elçi mənim yerinə başqa birisi də ola bilərdi. Kim desəz o dövr elçi bəyin yerində ola bilərdi. Və elçi bəyi büyünlərim hassa satqınlıqda iddiam etmək böyük ədalətsizlik olardı. Ona görə ki, mən büyün də əminəm ki, bütün dövlət, deyək, dövlətçilik təcrübəsizliyinə baxmayaraq buraxdığı bütün nöqsanlarla birlikdə elçi bəy Azərbaycan tarixində olmuş, keçmiş ən gözü tox, ən xalqını sevən, müstəqillik arzulayan bir daimi Azərbaycan tarixində qalan, bütün səhvləri nöqsanları ilə bir yerdə Azərbaycan tarixində qalan bir böyük şəxsiyyət. 93-cü ildə İyun qiyamı başlayanda Elçi bəy hakimiyyəti Heydər Əliyevə təhvil verdi. Hansısa, yəni gətirildiyinə görə əslində deyil. Bəli, 93-cü ildə Əbülfəz Elçi bəy Heydər Əliyev hakimiyyətə dəvət etdi. Mən əminəm. Çox təəssüf edirəm ki, Allah hər kisinə rəhmət eləsin. Heç biri yoxdur bu dünyada. Amma əminəm sən nə vaxtsa da bu məsələ araşdırılanda məlum olacaqdır ki, Elçi bəy artıq hakimiyyəti idarə edə bilmədiyini anladı. Olunca ki, Elçi bəy hakimiyyətin son dövrü artıq hakimiyyət daxilində bir neçə mini prezidentlər var idi. Bunlar İsa Qəmbər idi, İskəndər Həmidov idi, Pənah Hüseynov idi, Sürət Hüseynov idi, Rəhim Qaziyev idi və İlçi bəy onları artıq idarə edə bilmirdi. Komandanın biri yetişdir, bir komanda yox idi. Dağınıq, idarə olunmaz. İlçi bəy öz təcrübəsini də nəzərə alaraq böyük dövlətçilik təcrübəsi olan Heydər Əliyevi özü dəvət etdi. Və əminəm ki, o dəvətdə onların arasında bir şərt bağlanmışdı. Və bu şərt heç şübhəsiz ki,
Birinci Azərbaycan müstəqilliyinin qorunması. İkinci, qonşu hansısa dövlətin qoşunların bura daxil olunmaması və qərbə inteqrasiya şərtləri idi. Rəhmətli Heydər Əliyev də bunların hamısını əməl elədi. Mən Heydər Əliyev hakimiyyətini qüsursuz saymıram və xüsusilə 97-ci ildən 98-ci ildən sonraki dövrü hesab edirəm ki, rəhmətli Heydər Əliyev potensialında olan bir şəxs tamam başqa bir cəmiyyət qura bilərdi. Niyə alınmadı o bu soranın söhbətidir. Başqa bir sual. Heydər Əliyev Moskvanın kadrı idi və Moskva tərəfindən gətirildi. Əsla. Əksinə, Heydər Əliyev Ali Sovetin sədri seçiləndən sonra, Moskva biləndən sonra ki, Heydər Əliyevin hakimiyyətə gəlməsinin qarşısını almaq mümkünsüzdür. O rayonların, hansı ki 5-6 rayon erməni işğalçıları tərəfindən zəbt olundu. Qonşu dövlətlər ona şərait yaratdılar ki, Heydər Əliyev hakimiyyətdən devrələr. Amma bu mümkünsüz oldu. Ona görə həmin rayonların verilməsində Heydər Əliyevi ittiham etmək, o da böyük ədalətsizlik, haqsızlıqdır. Mən o dövrləri yaşamışam. O dövrlərdə nələrin necə baş verdiyini öz gözlərimlə görmüşəm. Mən bu gün nə üçün yenə bu mövzuya, bu kontekstə qayıtdım? Mən əminəm ki, bir də o 93-cü illə bağlı bir məqamı istəyirəm yadınıza diqqətinizə çatdıram. Deputat İstintaq Komissiyasının bir üzvü kimi Milli Məclisin ikinci mərtəbəsində prezident otağı var idi. Mən onda o vaxtı dindirmələr aparırdım Gəncə hadisələri ilə bağlı. Mən orada ola, onda Sürət Hüseynov, səhv etmirəmsə iyun ayının 20-si idi, 22-si idi, Bakıya gəldi və Heydər Əliyev onunla danışıqlar masasına oturdu. İndi bəlkə çoxları bilmir. Və Heydər Əliyev kimi böyük bir şəxsiyyət, dövlətçiliyi bilən bir adam, Sürət Hüseynov kimi birisinə hakimiyyət bölüşdürülməsində Müdafiə Nazirliyini, Daxil İşlər Nazirliyini, Baş Prokuroru, Dövlət Təhlükəsizlik Xidmətini hamısını onun diktəsində onun rəhbərliyi altına verdi. Güya. İndi çoxları fikirləşir ki, Heydər Əliyev onda niyə onu elədi? Bunu fikirləşənlər üçün mən istəyərəm ki, səhv etmirəmsə də o dövr Əli Birant, o internetdə də var Heydər Əliyevin Əli Birantdan müsahibəsi. Ali Bürent ondan dönə-dönə soruqluyur ki, siz necə deyək bu qədər təcrübəsi olan bir adam Sürət Hüseynov kimi birisinə bu qədər hakimiyyət verdiniz, baş nazir elədiniz. Heydər Əliyevin başqa çıxış yolu yox idi ondan. İndi bu günlərim sinəsinə döyənlər ki, Heydər Əliyevi biz gətirmişik, biz arxa durmuşuq, hamısı boş söhbətdir. Heydər Əliyev tək gəlibdir. Silahsız, sursatsız. Sürət Hüseynov isə böyük silah sursatları var idi, təyyarələri var idi. Mən qısaca olaraq bir ekskurs deyəyim. Günlərin bəziləri, bəzən Sürət Hüseynovdan qəhrəman obraz düzəltmək istəyir. Ki, Sürət Hüseynov o qədər xeyrxah, o qədər qeyri-adi adam olmuş ki, bir yun fabrikinin direktoru qısa müddətdə Rus ordusunun silahlarını aldı əlinə, qısa müddətdə orduda belə nüfuz qazandı, torpaqlar azad etdi, bəli, bunlar hamısı olmuşdur. Amma ondan qəhrəman düzəldən ölkə var idi. Bu ölkə Sürət Hüseynovdan qəhrəman eləyirdi, sonra 4 iyunda ondan 4 iyun indi başqa tarixlərdə də ola bilər. Ondan istifadə etmək üçün və etdi. Heydər Əliyev bütün bunların hamısını bilirdi. Və ona görə o müəyyən məqamlarda bütün həmin qüvvələrin hər biri ilə danışığa gedib öz hakimiyyətini möhkəmlətməyə və ölkəni toparlamağa başladı. Və buna da nail oldu. Sürət Hüseynovun da taliyyə sonra bəlli oldu. Rəhim Qaziyevin də taliyyə bəlli oldu. İhtibar Məmmədovun da taliyyə bəlli oldu. Bunu bilmək üçün mənim xatirələrimə, fikirlərimə heç ehtiyac da yoxdur. Həmin dövrlər, indi əminəm ki, Milli Məclisin o canlı
yəni translyasiyaları arxivlərdə var. Onu izləmək və Heydər Əliyevin bəzən sətir altı dediklərini görmək kifayətdir. Niyə bu gün yenə bu mövzuya qayıdıram? Mən əminəm ki, bizdə Qarabağ hadisələri yenidən başlayacaq. Və biz o Gəncə hadisələrindən dərs çıxardıq. Bir şey bilməliyik ki, dövlətçilik, ərazi bütövlüyü, torpaq toxunulmazlığı, müstəqillik olan yerdə şəxsi ambisiyalar olmamalıdır. O tip adamlara isə biz xalq olaraq öz münasibətimizi göstərməliyik. Amma çox heyslənirəm ki, göstərməyik. Mən bayaqdan sadalayırdım ki, 93-cü il niyə qiyam baş verdi, niyə deyək o cür təcrübəsiz adamlar hakimiyyətə gəldi və sonra niyə onlar axıcı hakimiyyəti suquta uğradı. Çoxlu deyək, günahlar, günahkar deyək, qruplar sadaladım. Amma əminəm ki, bizim ən böyük günah bizim xalq olaraq özümüzdə olubdur. Və bu gün də onda var. Biz bu gün də mən Dağlıq Qarabağ məsələsini qaldıranda yəni sosial şəbəkədə paylaşımları olan münasibəti görürəm. Və orada olanların əksəriyyəti mənə yazırlar ki, Aslan mənim, siz Qarabağlıdır. Qarabağı isə heç vaxt unutmaq olmaz. Bunu hamı bilməlidir. Qarabağı unutmaq olmaz. Və tarix indi elə gətiribdir ki, bizə həqiqətən bir şans düşürdü. Bir şans. Bu şansdan həm hakimiyyət istifadə etməlidir, həm xalq istifadə etməlidir. Hakimiyyət istifadə etməlidir ona görə ki, bugünə qədər etdiyi haqsızlıqları, ədalətsizlikləri hakimiyyətin xalq tərəfdən bağışlanması üçün bircə yolu var. O da Qarabağın azad edilməsi. Yoxsa mən əminəm ki, əgər bu hakimiyyət Qarabağ azad etməyib, getsə, tarix boyu lənətlənəcək. Bu şans da var. Bu gün Ermənistanda baş verən hadisələri heç kim unutmamalıdır. Bununla bağlı da mən çox təəssüflənirəm. Ona görə ki, nə vaxt bu barədə danışanda mənim dediklərimi az qala gülüş obyektinə çevirirlər. Amma mən bir daha Paşinyan hakimiyyətə gəldiyi gündən dediklərimi bir daha sizə təkrarlayıram. Ermənistanda böyük hadisələr baş verəcək. Ermənistanda 2000-dən artıq səfirin əməkdaşı olmuş, namir Qur'anı ilə belə verən deyil Avropa ilə bir yerinə, nə də orada böyük ordusu olan Rus qoşunları onu ilə belə təhlil verən deyil. Və son hadisələr, Koçaryanın həbs olunması, Rusiyanın təzyiqlərinə baxmayaraq onun azad olunmaması, Putinin Koçaryan həbsdə ola ona təbrik məktubu göndərməsi, Paşinyanı axırıncı görüşdə qəbul etməməsi ondan xəbər verir ki, Rusiya, Ermənistan arasında böyük çatlar var. Və bu çatlar getdikcə dərinləşəcək və bunu dərinləşdirməyə əsas fiqur olan Koçaryan da azadlığa çıxdı. Yəni, köhnə komanda Ermənistanda hakimiyyəti elə belə Paşinyana və onun yeni komandasına vermək istəmir. Burada böyük qırğınlar olacaq. Böyük qarşıdurmalar olacaq. Və buna biz hakimiyyətə Paşinyan gələn birinci gündən hazırlaşmalıydıq. Mən bu gün o hazırlaşmanı tam səmimi deyirəm, görmürəm. Birinci növbədə o hazırlaşma hakimiyyət tərəfindən olmalıdır. Və onun işartısını mən gördüm. O bəzi yeni kadrların təyin olunmasında, islahat deyək, eyfariyasının yaşanmasında, amma sonra deyək, məhkəmə hüquq islahatından sonra baş verənlər məni tam məyus elədi ki, bu da əvvəlkilər kimi bir elan oldu. Yəni, mən real addımlar görmədim, amma bu addımlar lazımdır. Bu dəqiqə hakimiyyətin birinci qarşısında duran vəzifə üzünü xalqa çevirib, xalqdan dəstək almaq. Ölkədə bu dəqiqə Əli Həsənovlar tərəfindən səpilən düşmənçilik toxumları aradan qaldırmalıdır. Birinci növbədə hakimiyyət bunu eləməlidir. Mən deyək, xalqın maddi rifahının yaxşılaşdırılmasını ikinci dərəcəyə qoyuram. Birinci növbədə ölkədə səpilən nifrət toxumu aradan qaldırılmalıdır və bu nifrət toxumunu da
Əli Həsənov hər addım başı səpir. Hər addım başı. Bütün onun əlində olan telekanallar, bütün qəzetlər, saytlar nifrət toxumu səbəbindən məhşuldur. Bu dəqiqə bu ölkənin ruporları, səmuhilər, Talih Şahsuvarlılar, Niyəməddinlər, Rauf Arifoğullar və digər xalq tərəfindən Hafiz Hacıyevlər və digər xalq tərəfindən nifrət obyekti olan şəxslər. Hakimiyyət bunu birinci yığışdırmalıdır. Ən əsası da ölkə rəhbəri bilməlidir ki, bugünlərim sosial şəbəkələrdə tüğyan edən söyüş, əxlaqsızlıq kampaniyası birbaşa prezident aparatından qaynaqlanır. Mən son dövrlər dünən Səfiyyətin Hüseyin Sıraha gün bir videoya rast gəldim. Tam sizə səmimi deyirəm. Mən 62 yaşımda o cür əxlaqsız ifadələr eşitməmişdim. Və mən onu xırdalayıb, dilimə gətirib, adını çəkib sizlərin diqqətinizə çatdırmaq istəmirəm. Amma qətiyyətlə deyirəm, onun kökü prezident aparatından qaynaqlanır. Nəyi deyirsiniz, onun cavabını alırsınız. Və bunu illər öncə müxalifətin yataq otaqları dinlənilib, çəkilib, lider və digər telekanallarda göstəriləndə illər öncə təşkilatlamışdım bu fikri ki, bunu etməyin. Vaxt gələcək özünüz bunun qurbanı olarsınız. İndi bugün həmin o səbdiklərini yığırlar. Bunu yığışdırmaq lazımdır. Və birinci növbədə əgər biz doğrudan müstəqilliyimizi qorumaq istəyiriksə də və regionda çox ciddi proseslər gedəcək. Artıq gedir. Biz doğrudan ərazi bütövlüyümüzü qorumaq istəyirik. Torpaqlarımızı qaytarmaq istəyiriksə də biz birinci növbədə ölkədə milli barışa nail olmalıyıq. Və bunun üçün 4 iyun hadisələrini bir daha hamı göz önünə gətirməli. Biz Qarabağı necə işğalçılara demək olar ki, mübarizəsiz intriqalarla, hakimiyyət oyunbazlığıyla təhvil verdik. Bunun hamısını bir daha göz önünə gətirib bilməliyik ki, ancaq o xalq ərazi bütövlüyünü qoruyub, ancaq o xalq torpaqlarını azad edə bilər ki, şəxsi ambisiyalar yox, ümumi maraqlar olsun. Azərbaycan xalqını birləşdirəcək ümumi maraqlar isə Azərbaycan dövlətinin müstəqilliyi, ərazi toxunulmazlığı və işğal olunmuş Qarabağ ərazisinin qaytarılmasıdır. Biz hamımız bu ətrafda birləşməliyik. Bir daha hamınıza təşəkkür edirəm və bir daha bayramınız mübarək olsun deyirəm, salamat qalın. Mən sonda bir şey deyim, mənim bu çıxışımı məyusluq üçün bilməyin. Bəli, o hisslər bəzən mənim üstümə gəlir, amma mən bir şey bilirəm ki, ancaq mübariz insanlar, mübariz xalqlar uğur qazanır. Bədbin xalqlar, bədbin insanlar həmişə uğursuz olur. O deyənlər ki, var ha, biz nə qədər çox deyəcəyik ki, artıq Qarabağ gedir, demək Qarabağ doğrudan gedəcək. Biz nə qədər içimizdə o mübariz hissini oyadacaq, demək biz qalib gələ biləcəyik. Onun üçün hamımıza uğurlar arzulayırıq. Salamat.